Heydər Əliyevin adının olmasının 99-cu ilin münasibəti ilə bir neçə dəqiqədən sonra Naftçivan maratonuna start veriləcək. Qeyd edək ki, bu yarış Naftçivanda 2-ci dəfədir keçirilir. Maratonun marağı da böyükdür. Kimlə yaxın iştiracısı qalib olmaq uğrunda mübarizə aparacaq. 2 1 Təşkil olunan maraton saat 11.00-da Naftçivan Olimpiya İdman Kompleksinin qarşısından start götürür. Maratonda yaşı 14-dən yuxarı, 2000-dən çox gənc iştirak edib. Həmçinin dövlət qulluqçuları, hərbiçilər, mədəniyyət və incisənət adamları, idmançılar, paralimpiyaçılar, jurnalistlər, ictimai nümayəndələr də maratona qoşulublar. Maratona həmçinin Muxtar Respublikada fəaliyyət göstərən 60-dan çox təşkilat və şirkətin təmsilçiləri də qoşulub. İştirakçılar Olimpiya İdman Kompleksinin qarşısında, Xətai məhəlləsi, daha sonra Şıx Mahmud və Xəlilli kəndlərindən keçərək Nəbatət bağı boyunca Uzunoba Sonbar ətrafında dək olan 11 kilometrlik məsafəni qət ediblər. Marşrut boyu hər 2 kilometrdən bir yaradılan yardım məntəqələri maratonçuları su və ilkin tibbi yardımla təmin ediblər. Yeni Azərbaycan Partiyası Naftçala Muxtar Respublikə təşkilatı, Naftçala Muxtar Respublikasının Gənclər Fondunun təşkilatçılığı və Naftel Məhdud Məsuliyyətli Cəmiyyətinin sponsorluğu ilə keçirilən yarışın sonunda kişilər arasında Səfərtağiyev finiş xəttini hamıdan tez çatdı. Süleyman Xəlilov ikinci, Mahir İbrahimov isə üçüncü olub. Qadınların mübarizəsini isə Asəbova yarışı 1-ci tamamlayıb. Digər 2 pillədə isə müvafiq olaraq Zeynəb Babayeva və Zülfiyyə Süleymanova qərarlaşıblar. Məntaqayev Səfər Əsəvər oğlu Naxtəvan şəhərindən yarışa qatılıram. Hərbiçiyəm. Bu marфона qatılmaq istədim. Yəni hamımızın gücümü yoxlamaq istərdim və yarış boyu baş yaşanan işsizlərə qarşı düz axırda kimin öz qələbəmə inanırdım. Yarış çox yaxşı keçdi rəqiblər də cücldüydü, zəif rəqib yox idi. İkinci yer əlbəttə ki, qənaətləmədi, birinci yer olmalı idi, amma bundan sonraki yarışlarda inşallah yaxşı olacaq. Bayramov Arif. Bilirsiniz ki, bu gün Muxtar Respublikamızda artıq idmanın kütləvi formalaşması artıq bir növ ənənə halını alıb. Bu kütləvi idman tədbirlərindən biri də məhz Ümummilli Lider Heydər Əliyevindən xatrasına qurulmuş Naftçıvan maratonudur. Bu cür möhtəbər yarışda iştirak, iştirak etmək təbii ki, bizim üçün də qürurloqaldır ə yaxşı nəticə göstərmişik. Ümid edirik ki, bu cür idman tədbirlərinə bütün gənclərimiz qoşulur, sağlam bədəndə sağlam ruh olar. Mən Abbasova Arsu, Sədərək rayonu təmsil edirəm. 5 ildir ki, atletika idman növü ilə məşqul olduram. Ayın 4-də ümumiliklə Heydər Əliyevin Anadolu olmasının 99-cu il dönümünə həsr olunmuş 5 kilometr kross qaçışı üzrə qızlar arasında birinciyəm oldum. Öz məşqiminə davam edib 11 kilometrə hazırlaşdım. Bu gün isə 11 kilometr maraton qaçışında qızlar arasında birinciyəm oldum. Mənbabayeva Zeynəb 5 illik atletika ilə məşğul oluram. 5 kilometrdə 2-ci yer tutdum. Bu yarışda isə ə, yenə 2-ci gəldim və iyun ayının 16-sı, 17-si Azərbaycan çempionatlığı olacaq. Orda da biz çalışacağıq ki, medallarla Naftçivanə qaydaq. Sonra Naftçivan maratonu 2022-nin mükafatlandırma mərasimi olub. Qaliblər 2 kateqoriya, kişi və qadınlar üzrə müəyyən olunub. Kateqoriyaların hər birində ilk yerin sahibləri 1000, 2-ci yeri tutanlar 500. Üçüncü yerə çıxanlar isə 300 manat məbləğində mükafatla təltif ediliblər. Mükafatları yenə Azərbaycan partiyası Naxtəxə Muxtar Respublikası Təşkilatı sədri ni müavini, aparatın rəhbəri, Ali Məzisin deputatı Anar İbrahimov, Naxtəxə Muxtar Respublikası Kanser fondunun icraçı direktoru Cəbiquliyev Naxtova Muxtar Respublikası Gənclər İdman Naziri Ramil Hacı, Naxtova Muxtar Respublikası Təhsil Naziri, Naxtova Muxtar Respublikası Atletika Federasiyasının sədri Rəhman Məmmədov və Naxtəlin Məhdud Məsuliyyətli Cəmiyyətinin icraçı direktoru Kamil Yusfov təqdim ediblər. Həmçinin kişi və qadın kateqoriyasına hər biri üzrə 4-cü, 10-cu yerləri tutan şəxslərə Naxtəlin Məhdud Məsuliyyətli Cəmiyyətinin və Badanlı Şirkətinin qiymətli hədiyyələri verilib. Mükafatlandırma mərasimindən sonra maraton partiyası təşkil olundu. Qeydə də keçən Aşqabad maratonu 2022-yə yüzlərlə də könüllü gənclər dəstək göstərib. Azər Zeynalov, Əli İbrahimbəyli, Rəşad Hüseynov xəbərlər.